2013-cü ilin aprelində Bakı şəhəri Füzuli küçəsi 39 ünvanında yerləşən tarixi yaşayış binasının sürüşdürülməsi zamanı binanın giriş qapılarında fəsadlar yaranıb. Sakinlərin sözlərinə görə Bakı şəhər icra hakimiyyəti təmiri öz üzərinə götürsə də bu istiqamətdə iş aparılmayıb. Sakinlər binanı öz vəsaitləri hesabına təmir etdirirlər. 10 metrədək sürüşdürülən bu binaya baxanda dəmir olduğu təəssürat yaranır. Lakin içəriyə doğru gedəndə bunun heç də belə olmadığını görürük. İstəyirik ki, bloklar düzəltsinlər. Buna yoldaş Abıtalıb o bizə söz vermişdi ki, bax Sovetdə bizi çağırdı hamımızı. Söz verdi ki, sizin pəncərələrinizi, damınızı, bloklarınızı, hamısını düzəlib qoşacaq. Bizi nabarot heç nə eləməyiblər. Bax, girin həyətə baxın. Deyirik də onlara, deyir eləcək eləməyiblər. Vətəndaşın səsləndirdiyi fikirlərlə bağlı Bakı şəhər icra hakimiyyətinin münasibətini öyrənmək cəhdlərimiz nəticəsiz qaldı. Binada 32 ailə yaşayır və gördüyünüz kimi çatlar var. Lakin binanın sakinləri bildirirlər ki, bu çatlar sürüşdürülmədən əvvəl yaranan çatlardır. Binadakı müxtəlif həcmdə çatlar açıq aydın görünür, amma sakinlər hesab edir ki, bina qəzalı vəziyyətdə olsaydı, sürüşdürülmə prosesi aparılmazdı. Evlər yaşayırıq, necə qəzalı vəziyyət olar? Özü 13 şıqalar ki, özü sədan çərəncanı ilə yaşayırıq. Nə daha ki, o çatı, 41-ci ilin çatıdır. O hələ çəkəndə də burada hələ onları çəkirdilər. Bizim bu çatdaqlar ki, var ki, burada, demək olar ki, bəlkə müəllim daha yaxşı bilər. 41-ci ildən bəri bu çatdaq var. Abardakı çat, bunu sürüşdürülməmişdən qabaq əvvəldə var idi. Bunu Bakı icra hakimiyyəti özü onları qoymadı eləməyə, düzəltməyə dedi, özümüz eləyəcəyik. Özləri də ki, heç bir şey üzün ağartdılar və istəyirəm. Sürüşdürülmə binanın alt hissəsinə yerləşdirilən 210 ədəd hidravlik qurğunun köməyi ilə həyata keçirilib. Əsas məqsəd onun tarixi memarlıq nümunəsi kimi qorunması və Füzuli küçəsinin genişləndirilməsi idi.